Selam değerli izleyiciler, Az News kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Çok sevilen kimdir rubrikamızda? Aktör Qurban İsmailov'un hayatı ve yaratıcılığı hakkında danışacağız. Kimdir rubrikamızın evvelki videolarına bakmak için Az News kanalının playlistler siyasından Kimdir playlistine klikleyin. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Az News kanalına abone olarak bize destek olmalarını xayiş edirik. Hoş izlemeler. Qurban İsmailov 12 iyun 1960-cı ildə Ağcabədi rayonunda dünyaya göz açıb. 64 yaşındadır. Kiçik yaşlarından ədəbiyyata, incisənətə maraq olub. 5-ci sinifdə oxuyarkən ədəbiyyat müəllimi Qurban bəyin yaxşı aktorluq qabiliyyətinin olduğunu söyləyir. Həmin fikir aktoru bu sahəyə daha da həvəsləndirir. Qurban İsmailov Azərbaycan Dövlət Mədəniyyət Meclisiyyət Universitetində dram ve kino aktorluğu ixtisasında təhsil alıb. O bir müddət Təziz Teatrında ve Nəsimi Folklor Teatrında işləyib. Daha sonra Azərbaycan Dövlət Gənclər Teatrına gəlib ve 20 il orada çalışıb. Həmin teatrın Azərbaycan Gənc Tamaşaçılar Teatrı ile birləşməsindən sonra fəaliyyətinə orada devam edib. Qurban İsmailov ilk dəfə 1992-ci ildə Güllələnmə Təxirə Salınır adlı filmə çəkilib. Onun ikinci filmi olan Girov aktora uğur kazandırıb ve həmin filmden sonra o her il filmlere davet olunub. 1995-ci ildə Eksperimental Tamaşalar Festivalında Mühacirlər adlı əsərdə canlandırdığı rola görə ən yaxşı kişi rol nominasiyasında qalib olub. Aktor 2017-ci ildə isə çəkildiyi Narbağı filmindəki roluna görə ən yaxşı kişi rol mükafatına layık görülüb. Qurban İsmailov teatr ve kino sayesinde verdiği töhfələrdən ötürü 2012-ci ildə əməkdar artist, 2018-ci ildə isə xalq artisti fəxri adlarını alıb. Aktyor 6 nömrəli palata, Lav, Bir Anın Həqiqəti, Qala, İstanbul Reisi, Oyun, Yalan, Çaqqal Nəfəsi, Yüz Kağız, Əli və Nino, Xeyirlə Şərin Rəqsi, Son İclas, Suğra və Oğullar adlı filmlərdə rol alıb. Onun ən uğurlu işlərindən biri isə At Ocağı serialdır. Qurban İsmailovun Nazim At obrazı ilə çıxış etdiyi serial onu nəinki Azərbaycanda, eləcə də dünyada da tanınmasının səbəbi oldu. 2017-ci ildə yayımlanmağa başlayan serial olduqca sevildi və 6 ildir devam edən serial 2023-cü ildə final bölümü ilə ekranlara əlvida dedi. At Ocağı serialında Nazim Atanın öz kızının tabutu karşısında oynadığı səhnə bütün dünyaya səs alaraq milyonlarla baxış sayısı topladı. Həmin səhnədən sonra herkes Qurban İsmailovun aktorluğuna heyran qaldı. Hətta ona xarici ölkələrdən də filmə çəkilmək təklifləri gəldi. Qurban İsmailov hazırda teatr fəaliyyətini davam etdirir. Hələ ki onu seriallarda görmürük. Bir müddət əvvəl müsahibəsində bu dəhə daha fərqli formatda tamaşaçı qarşısına çıxacağını söyləyib. O bildirib ki, tezliklə Xəzər televiziyasında keçmişdə baş verən ictimai siyasi, mədəni və kriminal hadisələrdən bəhs edən proqramın aparıcısı olacaq. Yeni işində aktyora uğurlar arz edirik. Qurban İsmailov iki dəfə ailə həyatı qurub. İlk evliliyindən bir qız və bir oğul evladı var. Aktyor ikinci dəfə isə 16 ildir sevgili olduğu aktrisa Lətafət İsmailova ilə evlənib. Həyat yoldaş Qurban bəydən 14 yaş kiçikdir. 2013-cü ildə ailə həyatı quran cütlüyün 2014-cü ildə oğlan evladlara dünyaya gəlib. Qurban İsmailov uzun illər kreditlə aldığı bir otaqlı mənzildə yaşayıb. Daha sonra prezidentə bu məsələ ilə bağlı müraciət edib və ona 3 otaqlı mənzil hədiyyə olunub. Əziz izləyicilər, videomuzu bəyəndinizsə bəyən düyməsindən basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Az News kanalına abunə olaraq bildirişlər açmağı unutmayın.